Körpəmiz 6 ay olandan sonra hər şey dəyişdi. Artıq daha aktivdir, daha çox hərəkət edir və qidalanma ehtiyacları da buna uyğun dəyişir. Biz də bu mərhələdə Malük Premium 2-yə keçdik. Bu dövrdə mənim üçün ən vacibi onun həm enerjili, həm də rahat olmasıdır və bunu gündəlik həyatımızda da hiss edirik. Tərkibində olan prebiotiklər 9-a 1 nisbətində bağırsaq mikroflorasını dəstəkləyir, həzm sisteminə kömək edir və immunitetin güclənməsinə dəstək olur. Və bu da onun gündəlik rahatlığını açıq şəkildə hiss olunur. Eyni zamanda tərkibində olan dəmir və yod körpənin zehni inkişafı və qavrama qabiliyyəti üçün vacibdir və bu dövrdə bu dəstək çox önəmlidir. Vitamin D və kalsium isə sümüklərin və dişlərin sağlam inkişafına kömək edir. Xüsusilə bu böyümə mərhələsində bu çox vacibdir. Vitamin A, C və Y kimi antioksidantlar orqanizmi daha güclü edir və xəstəliklərə qarşı davamlılığını artırır. Zülal və enerji dəyəri isə onun gündəlik aktivliyi və böyüməsi üçün çox önəmlidir və bu da onun gün ərzində daha enerjili olmasına təsir edir. Tərkibinin təmiz olması isə mənim üçün çox vacibdir. Palma yağı konservant və heç bir əlavə qatqı yoxdur. Hazırlanması çox rahatdır, tez həll olunur, topa olmur və körpəm dadını çox rahat qəbul edir. İndi həm daha aktivdir, həm də özünü rahat hiss edir. Və bu mərhələdə seçimim tam içimə sinir.